çılpak edimi. Açıklama vermeyeceğim. Evlat sahibi olmak istiyorsan. O kadar subay güzel insanlar, oğlanlar var ki yani kişiler var. Canavara bakanda ben böyle bir kişi isteyerdim mesela çok. Deyirler ki sesi yoktu kişi kimi okuyor. Bunlar seni narahat eliyor. Mirisik mi bizim çok güzel münasibetimiz var. Ama ben yine de inanmak istedim ki yani kimene karşı bu değildi. Sen burada ağlaya ağlaya ki indi atan sağ olsaydı, nenen sağ olsaydı. Bir saniye. Könüllü danışım bu dəfəki qonağı müğənni Dilarə Kəzmovadır. Maska şounun qalibi. Təsiratlarından başlayaq. Mənim çox xoşuma gəlir deyəndə ki, maska şounun qalibi. Mənim üçün qalib olmaq çox xoşuma gəlir. Və mən çox xoşbəxtəm. Yəni, bugün çox xoşbəxtəm. Çünki gözləyirdim, gözləmirdim bir tərəfdə, amma o, necə deyim, qalib olmaq çox gözəl bir şeydir. Niyə iki personaj, iki dənə obraz vermişlər? Bir doğuşan, bir qurt. Çünki birinci efirdən mənim səsim çox-çox səslənirdi və təklif gəldi ki, bir detektivləri də bir az çaşbaş qalsınlar bir az. Ona görə biz fikirləşdik ki, yəni təklif gəldi ki, doğuşan obrazına çıxım yeni ildə. Fikirləşmişlər, birinki Dilara yazılmadı canavar. Sonra yox. Yeni ildə çıxdı, yəqin ki, o olmaz. Bəs kimdir o? Və mən cavab çox maraqlı oldum. Hazırlıqlar necə oldu? Mən hər şeyi dəyişdirdim. Əslində, çox insan deyirdi ki, mən çıxış eləyəndə Dilara Kazımı görmüşdüm. Amma mən hər şeyi dəyişdirdim, çalışırdım. Yəni, kişi kimi dayanmaq, kişi kimi hərəkət etmək səhnədə. Və mənə çox yaxın oldu maska və indi canavar mənim böyük bir parçanın, böyük hissəsimdir. Peki, içində bir canavar var imiş əslində? Mən demək istəyirdim ki, bəli, əslində var idi və canavar o, yəni, üzə çıxarda bildi, canavarım. Yəni, canavar olaraq mən ona edə bildim. Mahnı üslubu fərqli idi, yəni, səsimi tamamı ilə, yəni, əslində biz səsi də dəyişdirmişdik. Mən tez-tezində oxuyurum, deyirlər ki, rap oxuyan mən deyirdim. Amma biz səsi necə istəyirsə dəyişdirib, yəni, belə də aşağı bizə aşa bilərik. Heç kim fikirləşməz ki, mən. Yəni, məsələn, əslində insan peşəkar olanda, yəni biz konservator bitirmişik, yəni ona görə biz bilirik səsində necə oynamaq olar. Ona görə, yəni 3-4 dəfə efir biz belə oynadıq səslə. Sonra mən fikirləşdim ki, zilləri də göstərmək lazımdır. Və hətta canavar olaraq bu səs ona yaraşmışdı. Və ona görə mən sevirəm canavar deyəndə görürsünüz, sevirəm. Digər iştirakçılar təbrik elədimi və etməyən oldumu? Nadir mənə yazdı, mən çox sevindim. Dünən, məsəl üçün, Nadir yazdı, təbrik elədi, çox xoş sözlər dedi. Məsəl üçün, mən gördüm ki, Cırtan, Eldar kommentlərdə yazdı, təbrik elədi. Məncə, yadmazsa, amma heç kim daha təbrik eləmədi məncə. Mir Yusif belə qaytaran Kusan Simalik qoymuşdu. Əslində, onun da obrazı sevildi. Mən Qaril obrazını çox sevirdim. Əslində, yəni, sevimli obrazdan biri Qaril idi və Cırtan idi. Yəni, bəli, mənə də göndəriblər. Siz bilirsiniz ki, yəni, Bakı çox balaca şəhərdir. Bizim, yəni, peşəmiz çox, belə deyək də, biz birimizi tanıyırıq. Və Mir Yusiflə bizim çox gözəl münasibətimiz var. Və İnanmaq istəyirdim ki, yəqin ki, mənə qarşı bu deyildi, çünki nə deyim, yəni çox da belə, əslində, yəni şoka saldı bir az məni. Amma mən yenə də inanmaq istəyirəm ki, yəqin ki, mənə qarşı bu deyildi. Çünki həqiqətən, yəni çox belə başa düşülməyən bir, yəni mənim üçün oldu və mən şoktaydım. İstəmirəm ki, bizim münasibətimiz bitsin ya da, çünki, yəni mən ona qarşı, yəni çox böyük hörmətim var, çox biz dostuq, yəni çox, mən də maraqlı gəldi. Dostuz? Mənə görə dostuq, yəni məndən sorursaq, bəli, amma bilmirəm. Orada bir ifadə işlətdin ki, mənim heç vaxt müsabiqələrdə bəxtim gətirmirdi. Hətta dedilər ki, Dilara yenidən Avroviziyaya getsin. Mən qismətə çox inanıram və mən hətta çıxış eləyəndə mən deyirdim ki, əgər qismətdirsə, birinci yer tutarım, qismət deyilsə,
tutmayacağım. Yani ben çok inanırım. Onel'in karmasıydı belediye çünkü 14-24. O zaman Avrovizya teklifi gelse Dilara gidecek. Biz tekliflere açığız. Yani bu proje olarak da eksperimental şeyler duruyor çok oldu. Ve biz fikirleşerdi. Niye diyor? Yani biz seve seve yani istediğimiz eğer ifa edebiliriz. Yani maraqlı nəsə hazırlayabiliriz. Niye de yok? Müsabiqədən qabaq en böyle gündem olan bir videom var idi Instagram'da, İtalya'da. Çıplak bir videoydu ve o çok müzakirə olundu ve onun açıklamasını heç vaxt vermedi. Hakikaten mi Dilara orada çılpaq idi? Siz deyirsiniz, indiyə qədər müzakirə olunur. Birinci buna göre. Çünkü biz hamımız diqqət üçün de yani savaşırıq da yaxşı mənada belə deyir. Çünkü insanları cəlb etmək, mahnını qulaq asmaq və indiyə qədər müzakirə olunur o video. Bir ay keçdi. Ona görə eləmişdi biz bunu. Yəni mənim fikrim idi və mən fikirləşdim, niyə də yox. Açıqlama verməyəcəm hələ ki çılpaq edməyə, çünki maraq olur, hələ ki gəlir, qalır. Sual işarəsində qalır və məncə maraqlı oldu. Ona görə ama çok maraqlı yok Dilara Kazımı obrazda canavar. Yani siz bir görürsünüz ki insan necə fərqli ola bilər. Dilara Kazımı obraz biraz seksual agresif, özünü yani soyuqqan. Ama ben yani bu bir obraz olarak yani bu bir Dilara bir hissəsidir. Ama canavar da Dilara bir hissəsidir. Ben istedim ki insanlar görsünler ki ben aslında yani her şey çok da yani. Seksual canavaram. Seksual da olabilir ama orada ağlamıştım. Yani necə deyim çok da böyle dərin. Yani derin insanım böyle diyebilirim. Yani soyuqqan değilim. Yani qətiyyən. Ve ben çok şadım ki insanlar bunu hissedildi. Bu benim için birisi de çok vacibdir. Çok vacibdir ki onlar hissedildiler, benden ağladılar ve benim başa düştüler. Çünkü bence Indiewood 10 ilin ərzində ne oldu benim hayatımda? Artist olarak bence insanlar artık beni keşfedildiler indi. Yani onlar benim yüreğimi oxudular, benim yanımda oldular, canavara inandılar. Ve benim istediğim mesajları ben de ağlayacağım yine. Benim istediğim mesajları yani aldılar, göğsünü kövrəlirəm çünkü her gedem yani bir saniye. Çok hassas olduğunu bir iki üç gün ərzində her gedem her gün ağlayıram. Böyle şey olar yani çok sağ olun dostlar her gedem benim için çok vacib idi benim için. Canavar değil. Dilara Kazımova olmaq özü necə hissdi? Çok güzel bir histi, ben size deyim. Birinci axı insan özünü sübut eləmək istəyir həmişə nəsə. Ki insan layiqlisən, sən yaxşı ifaçısan. Yani artist axı həmişə müğənni, yani həmişə özündə olmur. Məncə bu bir, yani her gün değişir. Bir gün sən özünə inanırsan, bir gün heç inanmırsan özünə. Və Dilara Kazımı olarak mən indi deyə bilərəm ki, çok güzel bir histi. Yani olmaq, Dilara Kazımova ve oxumaq. Məsəl üçün benim mamam bilmirdi ki, mən iştirak edirəm. Finalda, yani televizorda baxdı, gördü ve şoktaydı kadın. Mənə zəng vurdu ağlaya-ağlaya ki, indi atan sağ olsaydı, nənən sağ olsaydı, onlar yani mütləqdə, yani onlar baxırlar ve fəxr edirlər sənə. O da mənə ağlattı, neyi var? Yani mən çox şadam ki, bu qalib mama da gördü. Çünkü 2014'te o çok üzülmüşdü mənə görə. Yani ana olarak axı üzülür insan, sen axı bilirsən, mesela çünkü sen uşağın neye nail ola bilər. Bu show biznesin kalmaqallarından necə kənar gəzirsən? Böyle de gəzirəm de indiyə qədər. Çalışıram, bu siz görürsünüz, siz deyirsiniz ki, kimsə nəsə deyir, necə münasibət. Mən heç kimin qarşı münasibətimi dəyişdirmək istəmirəm. Yani mən çox üzülürəm, mənə qarşı nəsə eləyirəm. Çünki mən heç vaxt heç kimə pislik eləməmişəm. Heç kimi haqqında yeməmişəm, heç vaxt olmamışdı ki, məsəl üçün, mən kiminlənsə tədbirdə çıxış eləyirəm və məndən, məsəl üçün, məndən soruşurlar, məsləhət kim çıxış eləsin və mən heç vaxt heç kimi işdən vurmamışam da necə deyirlər, yəni anladınız, heç kim, yəni, və məncə ona görə insanlar belki məni sevilir, amma deyə bilərək, həqiqətən, yəni mənim adımı deyəndə insanlar mənə deyirlər ki, Dilara xanım, sizi sevirlər insanlar. Sevdiyim mahnın olmaramdır. Orada belə bir ifadə var. Səni məni bağlayan bir duyğu var, amma adını bilmirəm. Tez-tez belə duyğular yaşayırsan? Sevgi duyğuları ümumiyyətcə yoxsa? Ümumiyyətcə sevgi, bəli, sevgi, amma birinci özümə qarşı, ətrafıma qarşı, həyatıma qarşı, yəni hər şey üçün, yəni insanları.
Mən özümə həmişə deyirəm ki, Dilara insanları, ümumiyyətcə ətrafı sevmək lazımdır, özü sevmək lazımdır. Bəs bir kişinin karizmatik göstərən nədir? Kişinin karizmatik göstərən, karizma siz özünüz dediniz mən. Nəsə olmalıdır kişidə, belə bir cəlb edici. Həmişə mən soruşurlar ki, axı kişi necə olmalıdır, siz deyə bilərsiniz, mən hündür boyadırsınız. Mən həmişə deyirəm ki, nəsə cəlb edici olmalıdır insanda. Görürsən ki, məsəl üçün, bəlkə sənin zövqündə deyil insan, amma o qədər cəlb edicidir. Soruşmaq istəyirsiniz, yəni də cəlb edici var ya yox həyatımda, yoxsa yox. Sual hiss edirəm ki, gəlir. Mənim sevgim hər iki canavardır. Yəni, mən canavara vurulmuşam və yəni, canavara baxanda mən belə bir kişi istəyərdim məsəl üçün. Belə xarizmatik sözünü deyən, yəni, belə necə deyim, dərin bir yəni canavar kimi, canavara vuruldum və indi mənim üçün ideal canavardır. Pul var, dövlət. Kişi nə qədər karizmatik göstərir? Bilmirəm, deyə bilmərəm. Sadəcə indi belə bir dövrdür. Biz tez-tez insanların uğuru pula bağlayırıq, belə deyək. Amma məncə insan özü cool olmalıdır. Baxırsan, insanın bəlkə o qədər də varlı deyil, ya da varlı deyil ümumiyyətcə, amma o qədər özünü daşıya bilir, göstərə bilir. Yəni, cəlb edici də yenidir. Məncə, nəsə olmalıdır insan içində? Olur, insana baxırsan, deyirsən ki, necə məni cəlb edir? Məncə, o olmalıdır. Amma, yəni, bəzi vurğuladığı şeylər olsa da insanda mənə çox gözəl, niyə də yox? Öz səhnəmizdə kimdir cəlb edici, karizmatik? Faik müəllim. Onun kostyumları siz gördünüz maska şousunda. Onun necə star, necə danışıq, necə qəbliyyət, yəni Faik müəllim deyə bilərəm. Dilar, bəzən belə kommentlər gəlir sənin postları var ki, yəni hər zaman yaxşı bir şey olmur da, bəzən belə var ki, səsi kişi səsini oxşuyur və yaxud deyirlər ki, səsi yoxdur, kişi kimi oxuyur. Bunlar səni narahat eləyir. Məncə bu müsbət bir haldır, çünki bu Yəni, müsbət hal məni qalib etdi. Yəni, mən insanları çaşdırıda bildim, kişi səsini oxuyadı bildim, qadın səsini oxuya bildim. Yəni, qaldırdım, səsimi izlərimi də göstərdim və məncə yazsınlar insanlar, niyə də yox, artıq, yəni, onlar da görürlər, yəni, kişi səsi oxuşur, yəni, o mənə yenidə görürsünüz ki, tabu oxuya bildim və indiyə qədər, yəni, axıra qədər heç kim bilmirdi qız, qadın ya kişi, ona görə bu çox gözəldir yazsınlar. Son vaxtlar sənət adamların dini inancları da çox müzakirə olunur. Məsələn, keçən və müsahibədə Murad Arif dedi ki, mənim heç bir dini inancım yoxdur, müsəlman deyiləm. Dilarənin dini inancı varmı? Mən Allaha inanıram, yəni mən böyük bir qüvvətə inanıram, mən inanıram kainata və mən Allaha inanan insanım həqiqətən, çünki yarışmadan qabaq, səhnədən qabaq dualar oxuyurdum. Və mən bilirdim ki, mənim üçün də insanlar dua oxuyurlar. Yəni, mən çox bağlıyam Allaha belə deyək. Çünki çox sevirəm və hər dəfə, hər gecə danışıram və 3 gün daha obadalım. Mən hər gün yatmadan qabaq deyirəm, çox sağ ol, çox sağ ol, çox sağ ol, çox sağ ol, çox sağ ol. Yəni, inanıram, çox sevirəm. Keçən fəlmətə Türkiyə məşhur bir aktrisası dedi ki, bir dəfə olub ki, mən sevgi üçün kariyeramı bitirib ölkədən getmək istədim. Dilarə sevgi üçün belə bir addım atarmı? Mənim artıq sevgim var. Mənim mahnılarım, mənim sənətim. Və kimsə mənim həyatıma gəlsə, desə ki, sən bu sevgini at, məni sev, axı bu düzgün olmayacaq. Nə sevgi, axı insan səni sevsə, O necə axı sənə deyə bilər ki, oxuma. Yəni, məncə bu insan sevmir səni və bu insana görə heç nə eləmək lazım, dəyər olmayacaq. Yəni, lazım olmayacaq eləmək. Çünki bir alternativi tapmaq lazım olacaq. Yəni, sənə desək ki, yox, at. Axı, bu mənim həyatımın bir böyük hissəsidir, axı, bu mənim ürəyimdir. Necə mən öz, yəni, oxumaya bilərəm? Yox, mən... Əslində, həyatımda belə bir şeylər var idi, yəni təklif olmuşdu yenə də, yəni məsəl üçün, ailə qurmaq. Amma mən başa düşürdüm ki, bu insanlar birini özlərini fikirləşəcəklər, məni fikirləşməyəcəklər, mənim sənətimə qarşı sevgimi fikirləşməyəcəklər.
Ve bu teklifler ben kabul etmemişim ve etmirəm. Çünkü axı necə mən oxumayım? Eyni anda iki nəfəri sevmək olar. Mən hayatımda böyle bir şey rast gəlməyib hələ ki deyə bilmərəm. Çünki mən çalışıram, yəni öz tərcümə olanı deyim. Hələ ki rast gəlməyib mənə böyle bir şey. Öz tərcümə olaraq deyirəm, bu mən böyle bir şey olmayıb hayatımda. Ki iki nəfər. Amma mən məsəl üçün istəməzdim ki məndən başqa kiməsə sevsinlər. Mən böyle yəni çox belə insanım ki sevirəm ki məni sevirlər ki məni sevsin. Kıskancam bilirsin. Kıskançsansa o zaman evli bir beyin her hansı bir təklifini də kabul etməzsin. Ümumiyyətlə ki, evli beyin təklifi artıq yəni düzgün deyil. Ama günündə evli də çox aktualdır. Ama yenə karma inana inana istəmirəm də sonra mənə qayıtsın. O kadar subay gözəl insanlar, oğlanlar var ki, yəni kişilər var və yəni məncə bu tərəfə də kökləmək lazımdır. Bəyək qeyd elədin ki, mənim sənətimə hörmət eləməyən bir insanı həyatımda istəmərəm. Bəli, istəmərəm. Axı bu çətindir. Güvən hissi önəmlidir o zaman. Yəni, özünə güvənməyən kişi deyə bilər ki, məsələn, sənətdən uzaq dur, bunu belə eləmə, niyə belə etdin? Məncə insan bəzi, bəli, kişi özünə güvənməlidir. İnanmalıdır mənə. Mənə də güvən bir tərəfə, məsəl üçün deyirlər ki, sən qıskancsan, bu elə bir, yəni ki, sən özünə inanmırsan, ki sənin bir sevgilin kiməsə baxa bilər. Amma məncə bu düzgün deyil, məncə ifadə ki, sən özünə inanmırsan, ona güvən. Nə qədər gözəl də olsan, nə qədər Monika Bellucci də olsan, biz görürük fakt olaraq, yəni fərqli-fərqli situasiya olur həyatında. Yenə də Beyoncé olsan, Monika Bellucci olsun, yani bu faktlar devamıyla yani baş verir de yani. Ona göre bence o öz güvenliğinden o inam lazım. Yani sen inana insana bakanda sen ona güvenmelisin, inanmalısın. O dayak olmalıdır senin için. Yani bence kişi bana inanmalıdır ve insanlar beni daha yakın bilenden sonra onlar başa düşürler ki bu bir güzel obrazdır. Seksual agresif. Yani ben normal hayatta yani sahneden qıraq ben ya axı belə gəzmirəm yani belə şeylər yani siz anladınız yani bu obraz yani mən belə insanım ki yani çox yani rahat və dürüst və verna как сказать балм я же верна как сказать верна sadiq mən sadiq insanım və çalışıram ki mənim yanımda sadiq insanlar olsun sevgilimə qarşı mən də belə özümü göstərmək istəyirəm ki o fikirləşməsin ki yani nəsə ola bilər axı mən səni sevirəm və toçka. Axırında fena vaxt demişsiniz, mən səni sevirəm. Çoxdan. Bilirsiniz nə? Yəni, indi desəm siz mənə inanmayacaq. Bəlkə vaxtı deyim dəqiq. Çox belə qəribə çıxacaq da. Deyir. Yəni, çox iyi. 5 ildən çoxdur məncə. Evlad sahibi olmaq istəyirsən? Mən həmişə deyirəm ki, qismətə inanıram. Dur, nə qədər mən qismət deymiş. Və mən inanıram ki, qismət olsa, yəni sevə-sevə, qismət olsa, yəni çox sevinərdim. Çünki yenə deyim ki, rast olmalıdır axı gözəl insan. İstəyirəm sevim insanı. Və bu sevgidən bir övlad yəni olsun. Mən sevə-sevə də istəyirəm sevgi. Vacib deyilmi nikahdan olsun bu övlad? Mən onu indi fikirləşmirəm. Çünki situasiyalar fərqli-fərqli yəni olur. Ona görə sadəcə istəyirəm ki, mənim həyatıma bir rast gəlsin sevimli insan. Sonra baxarıq da davamıyla nə olacaq. Birinci qoy insan gəlsin, sonra yəni planları quraraq. Bir dənə qoy sevək sonra. Duyğusal, seksual, canavarın son sözü. Çox sağ olun ki inandınız, sevdiniz və məni qalib etdiniz. Çox sağ olun ki mənim hisslərimi hiss etdiniz. Yəni mənimlə bütün mənim hisslərimi siz də hiss edə bildiniz. Mən çox şadam ki, biz hamımız içimizdəki o canavarı oyada bildik. Və sizin də içinizdə canavar var, mən onu bilirəm. Və mən çox istərdim ki, o hallar olur, biz önümüzə inanmırıq. O canavarı oyadın içinizdə. Yəni, qoy o canavar sizi qalib etsin. Çünki maska olmazsa biz həyatda xıvırışırıq özümüz üçün. Balaca olsa bizim hər dəfə bir qalib oluruq. Hər gün öz həyatımızda hər bir insan inanıram ki, bu hissləri yaşayır. Və mən istəyirəm ki,
siz qalib olasınız. Yəni nə olursa həyatınızda siz qalib olasınız və öz canavarınızı yəni üzə çıxardın və onu hiss eləyin. Yəni inam düşəndə canavarı yəni üzə çıxardın.